Balakəndə qeyri-rəsmi münasibətdə yaşadığı qadınla əlbir olub oğurluq edən şəxs saxlanılıb. Balakən şəhər ərazisində yerləşən evlərin birindən 1000 manat pul və 3400 manat dəyərində qızıl zinət əşyalarının oğurlanması barədə polisə müraciət daxil olub. Daxil olmuş müraciətlə əlaqədar keçirilən əməliyyat zamanı cinayət əməlini törədən Şuşa rayon sakini Elman İbrahimov saxlanılıb. O doktorun yanında bir tanıdığım qız var idi. O qıza dedim ki, yəni o evə girmək olar mı? O ev boş olmağını nə tərbilim? Dedi ki, biz bir yerdə işləyirik. O mənə dedi, qız dedi ki, biz bir yerdə işləyirik. O evdə ismində qalan vaxtı mən deyəcəm sən evə girərsən. Yəni bu cinayətdə bir dənə doktorun evinə girənin qızın əli var. O ikisində yoxdur, mən təkəm. Saxlanılan şəxsin ətrafında davam etdirilən tədbirlərlə onun daha iki evdən də ümumilikdə 7000 manat dəyərində qızıl zinət əşyaları, 5000 manat pul və 6400 Amerika Birləşmiş Ştatları dolları oğurladığı müəyyən edilib. Elman İbrahimovun oğurladığı qızıl zinət əşyalarının bir qismi onun qeyri-rəsmi münasibətdə yaşadığı Leyla Qardaşovanın evindən götürülərək maddi sübut kimi istintaqə təqdim olunub. Doktorun evinə mən təmizliyə gedirdim. Təmizliyə gedəndə Elman məni həmən evə çatdırırdı, salırdı. Bir neçə dəfə mən getdim evə. Bir neçə dəfə gedəndən sonra Elman mənə dedi ki, doktorun evində dedi pul olar. Mən də qayıtdım, dedim ki, doktor adam da olmamış olmaz, olar. O da mənə bir müddət keçəndən sonra dedi ki, növbədə bir olandı deyə. Mən də bir gün növbədə idi, gecə saat 1-ə işləmiş mənə zəng vurdu, dedi ki, doktordan növbədəsiz. Mən də dedim ki, hə. Səhər də gətirdi mənə 4000 manat, xəstəxananın qabağında 4000 manat pul verdi. Doktorun evindən alıb. Araşdırma zamanı məlum olub ki, törədilən ikinci cinayətdə Elman İbrahimov və Leyla Qardaşova əvvəlcədən əlbir olublar. Belə ki, xəstəxanada çalışan Leyla orada işləyən həkimin növbədə olmasını Elmana xəbər etdikdən sonra sonuncu onun yaşadığı evə qanunsuz daxil olub, pul və qızılları götürərək oradan uzaqlaşıb. Oğurladığı qızılların bir hissəsini Bakı şəhərində satan Elman İbrahimov əldə etdiyi pulu qadınla öz arasında bölüb. Leyla Qardaşova isə Elman İbrahimovun ona verdiyi pulla özünə qızıl zinət əşyaları alıb. Faktla bağlı cinayət işi başlanılıb. Saxlanılan şəxslərin digər cinayətlərdə iştirakının olub-olunması araşdırılır.